والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، أعزائي qardaşlarım، bu gördüğünüz məscid Quba məscididir. Və bu məntəqənin adı da Qubadır. Bu yerə Quba deyilir. Qədimdə burada Quba adlı bir quyu varmış və bura məskunlaşmış insanlar həmin bu məntəqəyə həmin o quyunun adını verirlər. Və nəhayət Peyğəmbər sallallahu əleyhi və səlləm Məkkədən Mədinəyə hicrət etdikdə və burada ilk məscid bina edildikdə bu gördüyünüz məscid. Sahabələr həmin məscidə bu yerin adını verirlər. O vaxtdan bu məscid Quba məscidi adlanır. Peyğəmbər sallallahu əleyhi və səlləm Məkkədən Mədinəyə hicrət etdikdə ilk əvvəl bura gəlir. Burada Bənu Amr İbn Avf qəbiləsinin yanında qalır. Bir müddət burada qaldıqdan sonra, burada bu məscid tikildikdən sonra Rasulullah sallallahu aleyhi və sələm cümə günü Bənu Səlim İbn Avf qəbiləsinin yanına gəlir. Orada sahabələrinə cümə namazını qıldırır və nəhayət Mədinəyə Malik İbn Nəccar oğullarının yanına gedir və orada Əbu Əyyub Əl-Ənsari radiyallahu anhın evində qalır. Onun üçün sahabələr hücrə tikənə qədər onun evində qalır və həmin ərəfədə də Peyğəmbər sallallahu aleyhi və sələmin məscidi tikilir. Yəni, İslamda ilk tikilən iki məscid bu məscidlərdir. Quba məscidi, bir də Peyğəmbər sallallahu aleyhi və sələmin məscidi. Və bu xüsusda Allah subhanahu tealə Ət-Təvbə surəsinin 108-ci ayəsində buyurur ki, Lə məscudun ussisə alət-təqvə min əvvəli yəvmin əhəqqü ən təqumə fi. İslamda ilk gündən təqva üzərində tikilmiş məscid içində namaz qılmağın üçün daha layiqdir. Diqqət edin, əvvəla Allah subhanət alə deyir ilk gündən. Burada ilk gün deyildikdə Peyğəmbər sallallahu aleyhi və səlləmin Mədinəyə gəldiyi ilk gün qəst edilir. Yoxsa ki, ondan əvvəl yer üzündə təqva üzərində tikilmiş məscidlər var idi. Məscidül Həram, Məscidül Əqsa. Rasulullah sallallahu aleyhi və səlləmin gəldiyi ilk gündə tikilən iki məscid bu məscidlərdir. Amma fikir verin, ayədə Allah subhanahu aleyhi bir məscidi qeyd edir. Təfsirçilər hər iki məscidin təqva üzərində tikildiyini qeyd edir. Lakin bu ayədə məhz hansı məscid qəst edilir? Onu bilməliyik. Sahabələr ixtilaf edir. Və Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəlib soruşurlar ki, Ya Rasulullah, bu ayədə qəst edilən məscid hansı məsciddir? Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, mənim məscidim. Yəni Peyğəmbər məscidim. Odur ki, Rasulullah sallallahu aleyhi və sələm və onun sahabələri daim namazlarını həmin məsciddə qılardılar. Lakin hərdən bu məscidi də ziyarət edərdilər. Çünki bu məscidi ziyarət etməyin özünə məxsus fəziləti var. Bu xüsusda Rasulullah sallallahu aleyhi və səlləm buyurur ki, kim Quba məscidinə gəlib iki rükət namaz qılarsa, ümrə savabı qədər ona savab yazılır. Əvvəla, burada iki rükət deyildikdə xüsusilə iki rükət qəst edilmir. Əgər bu vaxt, yəni duha vaxtı gəlmiş isə, iki rükət qılırıq. Yox, əgər zöhr namazının vaxtında gəlsək, əsr namazının vaxtında gəlsək və s. namazların vaxtında gəlsək, o namazları imamla bərabər qılsaq, yenə ümrə savabının savabı qədər bizə savab yazdır. İkincisi, Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, hər kim bu məscidə gəlsə, necə gəlsə və nə vaxt gəlsə. Başqa bir hədisdə sahabə xəbər verir ki, Peyğəmbər sallallahu aleyhi və sələm hər həftə ərzində istənilən gün bu məscidə bəzən piyada, bəzən də mini üzərində gələrdi. Rasulullah sallallahu aleyhi və sələm niyə belə edir, bilirsiniz? Çünki sahabələri onu təqib edirdi. Hər əməlinə göz qoyurdu. Çalışırdı onun kimi olsun. Əgər yalnız piyada gəlsəydi,
sahabələr ancaq piyada gələcək. Yalnız mini üzərində gəlsəydi, yenə yalnız mini üzərində gələcəkdi. O zaman ümmətinə ağır gələrdi. Piyada gələ bilməyənlər mini üzərində gəlməyi, mini üzərində gələ bilməyənlərə də piyada gəlməsi ağır gələrdi. Ona görə ümmətinə asanlaşdırmaq üçün həm piyada, həm mini üzərində gəlməyə rüsat verir. Rasulullah sallallahu aleyhi ve sellem bu məsciddə namaz qılıb. Yəni bu məsciddə indi namaz qıldıqda sizdə o hissiyyət olmalıdır ki, vaxtı ilə bu məsciddə Peyğəmbər sallallahu aleyhi ve sellem və onun sahabələri namaz qılıblar. Bu gördüyünüz məscid Peyğəmbər sallallahu aleyhi ve sellemin dövründə bu boyda deyildi. Balaca, yığcan, xudmani bir tikilidir. Zaman-zaman İslam rəhbərləri bu məscidi genişləndirir. Və nəhayət bu dövrdə Kral Feysalın, sonra da Kral Fəhdin vaxtında bu gördüyünüz boyda genişləndirilir. Bu məscid biləsiz, yeryüzündə 4 möhtəşəm məscidin 4-cüsüdür. Möhtəşəmliyi nədədir bu məscidlərin? Birincisi Məscidül Haramdır. Həmin məsciddə qılınan namaz digər məscidlərdən, yəni adi məscidlərdən 100 min dəfə savabı artıqdır. İkincisi Peyğəmbər sallallahu aleyhi ve sellemin məscididir. Həmin məsciddə qıldığımız namaz adi məscidlərdə qılınan namazdan 1000 dəfə artıqdır savabı. Üçüncüsü Məscidül Aqsadır. O məsciddə qılınan namazın savabı digər məscidlərdəkindən 250 dəfə çoxdur. Və nəhayət Quba məscidi, bu məsciddə qılınan namazın savabı ümrənin savabına bərabərdir. Ümrənin savabına bərabərdir, o demək deyil ki, ümrəni əvəz edir. Sadəcə o qədər savab qazanır. Ümrə isə müsəlmanın boynundadır, onu yerinə yetirməlidir. Və bu məscidlərin möhtəşəmliyi o məsciddə qılınan namazlara görədir. Bəziləri elə fikirləşir ki, yer müqəddəsdir deyə gəlib həmin yeri əlimi sürtüm, öpüm, baltarımı sürtüm, bununla bərəkət qazanım. Xeyr, elə deyil. İslam alimləri deyir ki, yer kimisə müqəddəsləşdirmir, kiməsə bərəkət vermir. O yerdə olunan ibadət insanı ucaldır, insanın bərəkətini artırır. Odur ki, həmin məscidlərdə qılınan namazlara görə o məscidlər möhtəşəm sayılır. Və sonda bir şeyi də xüsusilə vurğulayım. Bu məscidləri ziyarət etmək məqsədi ilə hansısa başqa bir şəhərdən bura gəlmək caizdir. Yalnız 3 məscidi ziyarət etmək məqsədi ilə. Peyğəmbər s.ə.v. məscidi, Məscidül Haram, bir də Məscidül Aqsa. Quba məscidini ziyarət etmək məqsədi ilə başqa bir ölkədən durub bura gəlmək caizdir. Mədinəyə gəldikdən sonra, artıq Mədinəyə gəldikdən sonra, Mədinədə olan ziyarətgahları ziyarət etmək sünnəyə müvafiqdir. O ziyarətgahlardan biri Bəqi qəbirstanlığıdır, artıq onu ziyarət etmişik. Peyğəmbər sallallahu aleyhi ve selləmin və ən əziz iki sahabəsinin qəbridir, onu da ziyarət etmişik. Üçüncüsü Quba məscididir, onu da ziyarət edirik indi və nəhayət buradan sonraki ziyarət Uhud şəhidlərinin məzarlığıdır. Allahdan istəyim budur ki, Allah subhanahu teala bizim etdiyimiz əməlləri qəbul etsin. Bu ziyarətimizi qəbul edilən ziyarətlərdən etsin və bizə yenidən bu cür ziyarəti nəsib eləsin. Bu ziyarətdə olmayan qardaş və bacılarımıza, həm vətənlərimizə də bunu nəsib eləsin. Subhanak Allahumma və bihamdik, əşhədu ən la ilahə illə əntə, əstəğfiruk və ətubu iləyk. Allah razı olsun.